tamaşa üçün sonuncu məşqlərini eləyirlər. Onlar Azərbaycan üçün yeni olan underground tipli teatrın birinci tamaşasını hazırlayırlar. Ado adlı teatrın yaradıcısı, Oda teatrının da təsisçisi olan Elmin Bədəlovdur. Ümumiyyətlə, Azərbaycanda müstəqil teatr ənənəsi demək olar ki, yoxdur. İki müstəqil teatr var, artıq iki oldu. Oda teatrı dövlət teatrlarından fərqli olaraq, fərqli mövzulara üstünlük verirdi və insanlar məhz buna görə Oda teatrını sevirdi. Mövzu baxımından dövlət teatrlarının etmədiklərini biz eləyirdik və onlara fərqli düşüncə tərzi çatdırırdıq. Amma Ado teatrında isə həm bu mövzu prinsipi qorunacaq, odadan da fərqli olaraq və dövlət teatrlarından da fərqli olaraq mövzulara üstünlük verəcəyik. Həm də Ado teatrının, belə deyim də, bu xaosunu bir teatr olacaq və orada biz bütün sərhədləri, bütün tabuları aşmağa çalışacaq. Ado teatrına gələnlər gözlənilməz hadisələrlə qarşılaşacaq. Elmin Bədəlov deyir ki, tamaşaların mərkəzində aktyorlarla yanaşı tamaşaçılar da yer alacaq. Azərbaycanda belə bir teatr olmayıb, bu bir ilkdir və hər kəsin marağına səbəb ola biləcək teatrdır. Xüsusən də o, biz əsas onu çatdırmaq istəyirik ki, tamaşaçılarla ünsiyyət burada həddindən artıq çox olacaq və tamaşaçı demək olar ki, hadisənin mərkəzində olacaq və ona görə də aktyorların sizinlə münasibətində biz istəyərdik ki, çəkinməyəsiz, bunu daha çox vurgulamaq istəyirik. Müəllif və rejissorluğu Elmin Bədəlova aid ilk tamaşa Stop adlanır. Art House janrında qurulan tamaşada yalnız bir sözdən istifadə olunacaq. Həm də Ado teatrının birinci, belə deyək də, protesti, birinci fərqliliyi ondan ibarət oldu ki, Adonun ilk tamaşası sözsüz olacaq. Yalnız tamaşada bir söz istifadə olunur, o da tamaşanın adından adıdır. Ado teatrı tamaşadan əvvəl izləyicilərinə müraciət də ünvanlayıb. Biz Facebook vasitəsilə də müraciət eləmişdik. İstəyirəm bu müraciəti buradan da çatdırım. Çünki Ado teatrı tam fərqlidir və orada tamaşaçı hadisənin mərkəzində olacaq. Teatrlarda bu müəyyən miqdarda olsa da Adoda bu bütün tamaşa boyulacaq və ona görə də tamaşaçılarımıza müraciət edirik və bildiririk ki, burada hər şey ola bilər və ona görə də teatra gələrkən, bu Adonun tamaşalarında olarkən aktyorların sizlə olan münasibətindən çəkinməyəsiniz.